Bilirəm, hamınız bu karantin rejimindən boğaza yığılmışsınız. Amma mən sizə indi bir görüntülər təqdim edəcəm. Bu görüntülər Türkiyədə deyil, Avropada deyil. Bakının mərkəzindəndir. Bakıda toy edirlər. Kim edir bilirsiniz? Baş nazir və boz kardinal Ramiz Mehdiyev. Hətta bugün də toy var. Lənkəranda ex-deputat Qadir Əcəbli toy edir. Lənkəranın icra başçısı da öz restoranlarında toya icazə verib. Təsəvvür edirsiniz? Azərbaycanda məmurlar toy edir. Amma xahiş edirəm bu videomuzu bəyənin, paylaşın ki, daha çox insan bizi izləyə bilsin. Mən indi ekrana yaxın oturun. Sizə Ramiz Mehdiyevin öz nəvəsinə təmtaraqlı toyundan sizə görüntüləri təqdim edirəm. Bilirəm, sizin də ürəyiniz ağrıyır. Çünki pul yox, bir şey yox. Amma bu oligarxlar isə öz keyfində, öz şənliyindədir. Buyurun, videonu izləyə bilərsiniz. Ramiz Mehdiyevin öz nəvəsinə təmtaraqlı toyundandır bu görüntülər. Söz sizdədir. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.